Piano həyat kimidir. Ağ dilləri xoşbəxtlik, sevinc, qara dilləri isə qüssə, kədər ifadə edir. Lakin yaxşı musiqi yaratmaq üçün hər ikisinə toxunmaq lazımdır. Bu musiqi alətinin italyancadan anlamı sakit deməkdir. Elə məhz buna görə də pianonu dilləndirməyi hər kəs bacarmır. Bunu bacaran şəxslər isə tarixə adını yazmış olurlar. Məsələn, Beethoven, Mozart, Chopin, Üzeyir Hacıbəyov, Qara Qarayev, Fikrət Əmirov və başqaları. Faiq Sücəddinov da həmin şəxslərdəndir. O sözün hər iki mənasında pianonu dilləndirməyi, onun notları ilə yanaşı, nazı ilə də oynamağı bacarır. Hətta onu pianoda mahir ifasına görə Vaqif Mustafazadənin davamçısı adlandırırlar. Bugün bəstəkarın uzun aradan sonra Milli Konservatoriyada baş tutan konsertinə getdik. Faiq Sücəddinov bizimlə söhbətində çox həyəcanlı olduğunu bildirdi. Bilirsiniz, bu fikir çoxdandandır. Keçən ildəndir məndə bu fikir sözün doğrusu ki, bir konsert verməyə lazımdır. Bilirsiniz, hər şey çətinliklə, onun üçün ki, yaradıcılıq prosesləri gəlir, kino musiqi, hansısa böyük bir əsər, hansısa mahnı, hansısa fortepiano əsəri və bu o vaxt hərdən bir çatmır. Bunu əldə eləmək üçün mütləq günlər, aylar, illər lazımdır, illər deyərdim ki, bu çətin bir işdir. Mən sizə deyim ki, bir günə 8-in yaşında yuxudan duran kimi piyanonun arxasına oturdum. Çox ciddi deyirəm. Onun üçün ki, bu belə bir sənətdir ki, hər gün çalmaq lazımdır. Hər gün formada lazımdır olmaq və mən çoxdan da hazırlaşıram. Təbii ki, mən birinə bir əsas çaldım övdə, amma səhər tezdən durdum ki, özümü o çərçivəyə salım. Təbii ki, mən həyəcanlanıram. Təbii ki, oturup çalacağım, insanlar məni gözləyir. Amma məni gərkin də yaxşı olacaq. Amma siz mənim içərimə baxsanız, görəcəksiniz ki, mənim təzyiqim böyük, ürək də tez-tez döyünür. Bu mütləq lazımdır. İnsan məsuliyyət duymalıdır. Onun üçün ki, ona qulaq asırlar, ona qiymət verirlər. O yazdığı, o ifadə etdiyi əsərlərə. Zala girən kimi abhavadan başa düşülürdü ki, pianonu dilə gətirən əllər Faiq Sücəddinovundu. Elə buna görə idi ki, konsertdə Milli Konservatoriyanın rektoru xalq artisti Siyavuş Kərimidən tutmuş, orada dərs verən müəllimləri, tələbələri və musiqi sevərləri görmək olurdu. Bəstəkar tələbələrinin qarşısında Azərbaycan, portret, etüd, xatirələr, miras, vətən balladası kimi tanınmış və sevilən əsərlərini ifadə edərək onlara həm də bir ustad dərsi keçdi.